Koreya Respublikası və ABŞ Hərbi Hava Qüvvələri F-35A qırıcı təyyarələrinin iştirakı ilə birgə təlimlər keçirib. Təlimlər Şimali Koreya təhdidlərinə qarşı artan çəkindirmə fonunda olub. Əməliyyatlarda hər iki ölkənin son nəsil qırıcıları, həmçinin Cənubi Koreyanın KF-16 və F-15K təyyarələri iştirak edib. Bildirilib ki, Amerika Birləşmiş Ştatlarının Koreyada yerləşən hərbi kontingenti F-35A qırıcılarına malik deyil. Bu səbəbdən təlim çərçivəsində F-35A qırıcıları da cəlb edilməklə düşmən təyyarələrinin və qanadlı raketlərin zərərsizləşdirilməsi üzrə müdafiə tədbirləri yerinə yetirilib.